Laçın, sabahın xeyir. Hamı soruşur ki, bu gecəni necə yatdınız? İndi mən göstərim, siz baxın, sonra mənə deyin, necə yatmaq olarmış. Bu rəhmətli Rafailin evi. Zinfrayla evi. Bu rəhmətli Yaqubun evi. Özü getdi balasıyla. Akifin evi rəhmətli. Buradan aşağı gəlir. İstəyirəm, hapsın çalı çək. Rəhmətlik Əşrəf dayı Güllü xalanın evi. Bu rəhmətlik Sarı ilə Firuzənin evi. Aşağı ki rəhmətlik Kösər xala gələn evi. Rəhmətlik İmranın evi. Özü, balaları, gəlini. Allah hamısına rəhmət eləsin. Bir dənə nənə gəlib. Nəvələri ilə. Bu rəhmətli Qaraşın evi. Rəhmətli Qarsalanın evi. Rəhmətli Əhlimananın, Dilarənin evi. Çox iyi. Həmişə qabaq-qabağa baxardıq. Rəhmətli Şahlar müəllimin evi necə yerdə yoxdur. Bu da rəhmətli Səttarxanın evi. Dikici bu tərəfdən çəkərəm gəlmişəm. Çox uzaqlaşmışam. Qaydım gedim, o rəhmətli Zakirin evi ən yaxın qorşumuz. Evini deyir, ermənilər səngər eləyib. Gəlmişəm, lab içini çəkəcəm. Buradan səngər eləmişmişlər. Həyət. O bir tərəfdə ustalar var. Ona görə olan çift əhmət kanalizasiya çəkirlər. Bayraqlarımız. Thank you.
bizim komu Rafiq müəllim kəndinə gəlib. Laçında Nağdalı kəndi Şam sabitliyi, eləmi? Şam sabitliyi Nağdalı kəndi gəlib kəndini bizdə gətdi, öz kəndini göstərdi, evlərini göstərdi, aldığı, yaşadığı evlərini, uşaqlığını arada keçiribsə onları göstərdi, keçiribsə onları göstərdi. Görə onu biləm komu. Uşaq kimi sevinirdi, uşaq kimi. Rafiq müəllim uşaq kimi sevinirdi. Evə dırmaşır, ora çıxır. Bu filan daşdı, bu filan qayadı. Güzəl yerlərdi. Güzəl yerlərdi. Burada yaşamağın özü sağlamlıq və sağlamlıq. Bu da Rafiqin evi. Rafiqin evi. Böyük evlər oldu. Dağıdıblar da, oldu çaxlar. Dağıdıblar. Bu da bunların bağı olub, həyat yanlığı olub.